verilen Şaran Merkezi Stadyumunda 2014 yılın ilk resmi görüşüne bir görüşünün başlamasına bir nesil dakika kalıp Kazerilen Şaran bugün nefsini kabul edir doğma meydanda. Dumanın olması bir növ İngiltere'yi hatırlattı. Dumanlı Albion'u ümid eliyor ki maç da o formada geçecek. Flavinho 15, Ramos 16, Bertucci 22, Mahir Şirov 90, Ernest Nfor. Kazerilen Şaran merkezden oyuna başladı. Hal-hazırda Flavinho məhz topladı ve o sağ cinahtadır. Nefsi sağ cinahtan uzun hayata geçirir. Ötürmə karşı salındı. Boş Bertucci var. Burada onun zərbəsi ve ilk təhlükəli epizod nefsidən geldi. Qayıdan topda heç kim suvartalanmadı. Dayan Blajevski yeri gelmişken Lənkəran stadionda bugün debut eden iki oyuncudan biri. Biri onlardan William Thiago'du, biri ise Dayan Blajevski'di. İlk start heyetinde ilk defa olarak Hazır Lənkəran heyetinde çıkır. Makedonyalı yarım defesi, onun ötürməsi Skarlatakim. Flavinho gördünüz mü? Flavinho sağ cinaha doğru irəlilədi və Tural onu kölgə kimi izləyir. Bu bir tərəfdən yaxşıdır, digər tərəfdən Turalın mövqeyinin boşalması deməkdir. Burada indi sadə diqqətli olmalıdır ki Turalın boşaltdığı mövqeyini doldura bilsin. İndi bax həmin mövqedən Bertucci, onun önündə Ramaldanov var. Bertucci ötürməsi. Gol. Hesab açıldı. Bu yəqin ki Tiago hafta gol yazılacaq. Hesabın açılmasından sonra elbette nefsi rahat olacak. İndi stadyo. Onun yerlə ötürməsi. Burada indi burada Denis Silva Tiago'nun düşdüyü vəziyyətə düşə bilərdi amma nəticədə top ondan çıxdı. Korner. Ötürmə. Skarlatakim vurmaq olar. Zərbə var. Gol! Skarlatakim. Nədənsə golu saymadı baş hakim. Əslində hava mübarizələrində bu qədər qəti qərar vermək üçün kifayət qədər ciddi pozuntu olmalıdır. Çünki mübarizə varsa məlum məsələdə toxunuş ola bilər. Skarlatakiyə top gələnə kimi heç bir qəlbə pozuntusunu saxlamamışdır hakim. Yalnız top qapıdan keçəndən sonra onu ləğv etdi. Rəhim Əsənov artıq bir dəfə öz qərarını ləğv etmək üzrə yəni bizə tanışdı Super Kubok oyunundan. Cəlilov. Rahid. Sadio. Rahid. Axıl oldu cərimə meydançasında. Kim var indi boşda? Heç kim. Ona görə məcbur oldu. Çox gözəl saxladı burada Blajevski topu. Mahir Şükürova qarşıda. Yan Blajevski ötürməsi. Cardoso'nun müdaxiləsi. Top hələ də çıxmıb meydandan. İndi Cardoso nəhayət qazandı topu. Nfor. Flavinho. Nefsinin əşi uzumu. Flavinho Ramaldanovdan yayındı. Və özü də ötürməsini verib açıldı. Amma burada Skarlatakiy vaxtında müdaxilə etdi. İndi uzaqlaşdırmaq lazımdır topu bu zonadan. Tonkara çox yaxşı atdı. Bertucci'nin sağından topu. Sakkoni özü yerinə yetirəcək bu cərimə zərbəsini. Asma gəlir Sakkoni'dən. Embilla. Tokuşdular havada Stamenkovic'li amma heç nə olmadı. Stamenkovic sözsüz ki bu tokuşmadan sonra yerə yıxılmalıdır. Və hətta zədələnə də bilər. Yəni bəli, öz aləmində zədələnə də bilər, amma əlbəttə heç nə olmayacaq. Stamenkoviçi bizi yəni vərdiş etmişik. Əmir Quliyev, Ramaldanov yenə də topu çıxardı və əvəzlənmə istəyir Rasim Ramaldanov. Yəni bu çox baha başa gəlir komanda, çünki komandanın bu dəqiqə ehtiyatında azərbaycanlı futbolçu yalnız Kamran Abdullazadə və Ağabala Ramazanovdur. Düzdür, çünki nefsi dərhal əks uzunma keçə bilər və azlıqda komandamızın olması heç də yaxşı deyil. Tural Cəllov. Ramazanov sürət yığır sağ cinahdan. Top Ramazanov ötürüldü. Bertucci var onun qarşısında. Ramazanov ötürülmə edə bildi. Sakkoni'nin zərbəsi. Və burada Xəzər Lənkərandan ilk gol epizodu. Eğer biz qalaltarkən ləğv olunan qolunu nəzərə almasaq. Futbolda çox yaxşı bir deyim var, boşluq həmişə var, sadəcə onu axtarmaq lazımdır, şans da həmişə var, sadəcə onu axtarmaq lazımdır. Bugün axtarışda olmalıdır Xəzər Lənkəran, irəlidəki bir saat ərzində. Və maksimum axtarış, nəticədə bir boşluq tapılacaq. Yəni mümkün deyil ki, komanda 90 dəqiqə ərzində bütün mövqeyləri tam olaraq bağlaya bilsin.
Sakkoni'nin zərbəsi. Hücum devam edir. Marşirov korner. Yox, hissəni sona çatdırdı. Fasilədə komandanın Xəzər Lənkəran heyətində daha bir əvəzlənmə edildi. Sadio Tonkaran yerinə meydana Elias daxil oldu. 30 nömrəli futbolçu və bu da növbəti debüt deməkdir. Heç artıq qolunu vurub, rahatdır və buna baxmayaraq ehtiyatlı olmaq lazımdır müdafiədə. Çünki istənilən bir əks həmlə baha başa gələ bilər komandaya. Rəşad Sadıqov. Onu ötürməsi, Nforu yaxşı gördü. Tiago var burada. Nfor qazandı Tiago ilə mübarizəni. Araz Abdullayevin zərbəsi 2-0. Bu da belə dediyimiz kimi. İlk hücumu Nefsinin ikinci hissədə. Artıq geriyə yolu yoxdur bundan sonra. Sadəcə və sadəcə irəli atılmaq lazımdır. Yəni, belə deyək, məqlubiyyətdən qaçmaq üçün artıq ehtiyatlanmaq da lazım deyil. Belə, yəni, ehtiyatlandığımız başımıza gəldi. Araz Abdullayevin gizli silah olduğunu demişdi, Neftçinin təhlükəli olduğunu demişdi əks hücumlarda və elə dərhal da Neftçi öz cavabını verdi qolla. Yaxşı ötürmə dayan bulacaq, sizin ağırlı var Ramazanov da vurur. Ramazanov zərbə vədəsində daxil olur, 3 müdafiəsi var yandır, Ramazanov top tribunalara getdi. Sağ cinaha doğru ötürmə isə yaxşı alınmadı, amma top indi Xəzərdədir. Raid Əmirquliyev, Elias. Abala Ramazanov. Sakkoni'ni yaxşı gördü. Sakkoni zərbəsi top qapının üstündən keçdi. Bu da bir variantdır. Embilla sola. Bəli, artıq Nildo da bu göstərişini verdi. Nildo həm özü üçün geri dönüş eləməlidir bugün, həm də komanda üçün. Komandanı məqlubiyyətdən xilas eləmək üçün qollar vurmalıdır, özü də toparlanmaq üçün. İndi gərək. Bəli. Fürsətdir Nildo üçün. Sağ cinahla Xəzər Lənkəran nəhayət ki çıxa bildi müdafiədən və hücum qurmaq istəyir Elias. Sol cinahda Vandersan var. Vandersana doğru ötürmə, Araz Abdullayev özünü yetişdirir artıq. Ötürmə başlıyor zərbə, Stamenkov üçün reaksiyası. Embilla yenə də top girmədi qapıya. Elias'ın zərbəsi isə qapıdan aralı keçdi. Elias dispeçer kimi pis təsir bağışlamır, bəlkə ilk dəqiqələrdə meydanda olsaydı daha yaxşı olardı. Elias topladı, ötürməsi çatmadı, bura Nildo, yekunlaşdırma lazımdır bu hücumu və ola bilməz, bu top qapıdan keçmədi. Daha bir gol imkanı Xəzər Lənkərandan, amma inanılmaz bir şey edə bildi Embilla, topu qapıdan keçirmədi. İndi Turalın asması, Nildo! Nəhayət! Ernest Nfor. İlk əvəzləmədir. Xeyr, bu Rəşad Sadıqovdu, amma meydandan çıxan futbolçu Tərvan Quliyevdi. Səhv etmirsə burada qırmızı vərəqə göstərildi bu futbolçuya və Neftçi. Bəli, Tərlan Quliyevə qırmızı vərəqə göstərildi və o futbolçu meydanı tərk etdi. Diqqətli, ehtiyatlı olmaq lazımdır. 4 dəqiqə əlavə edildi və artıq əlavə olunmuş dəqiqələr başlandı. Embilla. Xeyr, hakim burada qayda pozisiyasını qeydə almadı. Sakkoni. Sakkoni'nin zərbəsi top direğin yanından tərk etdi meydanı. Sakkoni. Cinahı dəyişdi Sakkoni. Tural Cəllova doğru ötürmə. Artıq Ağabala yaxındadır. Arxada Elias var, Ağabala, Tural Cəllov. Top Turaldadır. Amma nəfsi oyunçuları ələ keçirdi topu. Vay Dəmir Gülüyev. Ötürmə etmək var. Zərbə və top qapının üstündən keçdi Embilla zərbəsindən sonra. Amma korner. Və Stamenkovic yerə yıxıldı burada nədənsə. Gözə görünməz qüvvə ilə yəqin mübarizə aparır Neftçinin qapısı. İndi isə korner. Ötürmə Skarvataki. Gol! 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 Gol!
var. Bu Haşim golü saymır. Yok, kırmızı verir. Gelin gözleyin. Gelin gözleyin ne baş verir. Hele ki hiç ne aydın değil. Baş Haşim. Hele hiç ne aydın değil ama Kazir Rençenas futbolcuları merkeze doğru gidip. Böyle, böyle. Gol Adrian Skarvatake ardıcıl olarak ikinci oyunda Kazer Lenkeransın vacip gol vurur. Adrian Skarvatake. Hele de meydanda nelerin baş verdiğini tam anlamırız. Hakim daha bir futbolcuya kırmızı verege verir. Bu Bruno Bertucci'di. Hele ki Neftçi merkezden topu başlamayıp oyna. Meydanda Mustafa Denizli'di. Ağabala Ramazanov'da artık. Böyle daha bir kırmızı verege Ağabala Ramazanov'a verilip. Ama Ağabala Ramazanov bu oyunda el oynadı. Böyle böyle kırmızını almasaydı belki de ümumiyyətlə onun aktivine yazılacaktı bu oyun. Bir keçirdiği, Xəzərlənkəran heyətində keçirdiği en yaxşı oyunlardan biri kimi. Burada hələ ki mərkəz dairəsi yaxınlığında Nefsi futbolçuları hakimlə mübahisələrini davam etdirir. Böyük gərginlik var. Və gəlin azərkeşlərimiz üçün qısa bir yekun edək baş verən epizodlardan. Deməli, gol vuruldu. Xəzər Lənkəran hesabı bərabərləşdirdi. Adrian Skarvata gəlib və Bruno Bertucci ilə Ağabala Ramazanov qırmızı vərəq aldı. Bax belə. 2-2 oyunun son saniyələri və hakim oyunu bitirdi.